Şəxsən mən özüm yeşilləri almışdım. Rusiya Federasiyasına yolluyam. Oğlum orada işləyir, Pokrovski bazada. Baza bağlandığına görə mən məcbur oldum qapıda verməyə. Yeşillərim də budur, boş qalıb. Həm Orxan Zeynalov ola bilməz. Cinayətkar harada olsa cinayətkardır, qadın oğlum sənin. Bizim millətdə də ola bilər, Rusda da ola bilər, Ermənidə də ola bilər, hər millətdə. Bir dənə cinayətdən ötəri xalqı belə eləmək olmaz. İki ay yarım bundan qabaq övladımı borç xərc elədim. Düz Pokrov bazara, Moskvanın özünə borc eləyib onu göndərmişəm. Ancaq imkan vermədim, mən onu kefdən göndərməmişdim, mən onu ehtiyac üçün göndərmişdim, dolanışqın xətirinə göndərmişdim o uşağı. O da gedib indi qayıb gəlib buda. Burada mən yenə ona iş tapa bilirəm. Neçə yerə bax, gedib 3 gün Bakıda qalıbdı. 2 gün Gəncəyə getmişəm, iş tapa bilmişəm. Bu aşağı mən bu adamı nə eləməli? Üçün mən bunu elə bilib belə çıxır ki, pis yola dəlalət olur. Ya bu uğurğa, quldurğa, caniliyə. Ölən adam mənim zudan yanımda yaşayırdı. Əgər ölübsə dəqiq bilmirəm. Bir Lyovda. İş yerimdə Pokrov bazarı idi. Produkt ala bilmirdik, iş yerimiz dağıtdılar, bazarımızı bağladılar. İndi gəlib oturmuşuq, qabaqdan qış gəlir, ailəni necə saxlayaq, vəziyyətdən necə çıxaq, bilmirəm, başım itirmişəm. Azərbaycanda iş yerləri məhduddur. Camadın yaşayış səbəsi çox aşağıdır. Bəzi məmurlar oturub, deyir, toxun, acıdan nə xəbər var. Elə bilir, hamı bunlar kimi pulu var, yaşayışı var, dolanışığı var, xeyr. Dövlətimiz işlə bizi təmin eləsin, mən işləyim, qardaş. Kim istəyər, istəyir, yerini soyuq eləyir. Məcburiyyət qarşısına qalıb çörəkdanın çöllərə çıkmış. Oranda bizə çox gördülər. Hara gedirəm, iş axtarıram, deyilər 35 yaşdan yuxarı. İşçi bizə lazımdır.